60-cı illər nəslinin yarpaq tökümüdür. Bu dəfə əcəl ağır taxtalı, eynəkli, danışığı, yaşayışı çətin olan Yusif Səmədoğlunu apardı. 60-cılar bizim mənəviyyatda bioloji inqilab idilər. Gücləri çox şey çatmasa da, hər halda özlərini və kilətlə yaşamaq istəmirdilər. Onların çoxu bu yaşayışa dözmədi. Bəziləri satıldı, bəziləri itdi, batdı. Yusif Səmədoğlu Azərbaycana qətl günündən baxdı. Və həmən bu qətl günü onun nəslinin taleyi idi. Biz hamımız onlardan sonra doğulduq. Biz qətl gününün uşaqlarıydıq. Yusif Səmədoğlunu bir mənalı qavramaq olmaz. O ziddiyyətli bir ömür yiyəsi idi. Ədəbiyyata Astanadan gələn Yusif uzun illər 202 nömrəli otaqda oturub qətl gününü yazdı. Sonra ədəbiyyat Yusif üçün siyasətə transform olundu. Və məncə Yusif Səmədoğlunun birinci ölümü elə burada oldu. Son illərin qeyri-peşəkar sənət dəyişiklikləri, haylı küylü həyatsız ədəbiyyatçılar, siyasətçilər, biznesmenlər yetişdirsə də, köhnə məktəb ziyalılarının ən az üstündəki şübhəli bir utancaqlıqla seçilirdi. Yusif Səmədoğlu utancaq adam idi və bəlkə də o bugündən utanıb öldü. Onu son mənzilə yola salmağa gələnlər də elə Yusifin özünə oxşayan adamlar idilər. Bu da o deməkdir ki, bugün biz həm də torpağa hansısa bir yaşayış tərzini, hansısa bir düşüncəni, dünya görünüşünü bastırdıq. Qətl günündə hamımız görüşəcək inşallah. Xüsusi olaraq xəbərçi üçün Orxan Fikrətoğlu və Azər Qarayev.